Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Trampa qarşı sui-qəsdə cəhd edən şəxsin zərərsizləşdirilməsi. Əməliyyat görüntüləri yayıldı. ABŞ-nin sabiq prezidenti Donald Trampa qarşı sui-qəsd cəhd etmiş Thomas Matthew Crooks-un zərərsizləşdirilməsinin görüntüləri yayılıb. Demokrat az xəbər verir ki, kadrları MRC TV-yə dərc edib. Bildirilir ki, 20 yaşlı qeyri-peşəkar sui-qəsdçi atəş açdıqdan dərhal sonra məxfi xidmət orqanlarının snaypercisi tərəfindən zərərsizləşdirilib. Daha əvvəlki məlumatlara əsasən, Crooks Trumpın çıxış etdiyi səhnədən təxminən 100 metr aralıdakı müəssisəsinin damından atəş açıb.